sənə məktub yazacam. İstəsən də, istəməsən də, oxusan da, oxumasan da, nəhayət ki, yazacam sənə. Yazacam aydan, gündən, havadan, sudan, qohumdan, qonşudan, əslində hər şeydən, bəxtimə düşən acı paydan yazacam sənə. Deyirlər ki, köhnə dostlarımızdan birinin ad gününü qeyd etmişsiniz. Yeməmsən, içməmsən, deməmsən, gülməmsən, baxışların zillənibmiş hey qapıya. Deyirlər ki, saçlarına dən düşübdür. Niyə görən həmişə gülən gözlərinə qəm düşübdür? Deyirlər ki, üzüyünü taxmamısan, telefonuna ondan gələn zənglərə də baxmamısan. Əslində çox şey deyirlər. Sevənləri ayırmazlar deyirdilər, düz çıxmadı. Gör nə qədər qoşa gəzdik, adımıza nəcəb söz çıxmadı. Sizin sinif otağının pəncərəsi, pərdəsi də yadımdadır. Səni mənə qovuşduran zəng səsi də yadımdadır. Yarı yalan, yarı gerçək, ağlımız uşaq ağlıydı. Uşaqlar tək, duyğular da dəcəl idi. Nə gizlədim, birgə keçən günlərimiz gözəl idi. Sənlə keçən günlərimiz maraqlı idi. Sənə məktub yazacağım. Bir Allah, bir sən bilirsən, nələr, nələr yaşamışıq. Bəlkə də biz bir ömürlük xatirələr yaşamışıq. Nəhayət ki, bu məktubu yazacağım sənə. Oxusan da, lap küləyə sovursan da, bu məktubu yazacağım sənə. Yazacağım sənə.
Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xoş gördük hər birinizi. Doğma kanalımızdayıq. Yenə tam səmimi, vaxtında, vədəsində, işinə, gücünə başladı. Sənsiz elə bilirdin ki, başlayıram. Gəl bura, gəl bura. Necəsən? Əla, neçə həftədir mənsizsən? Hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar. Hər birinizi yeni gündə xoş gördük. Yəqin ki, mənim üçün çox darıxmışsınız. Ayda, və mən də gəldim. Bu qız gedib özünə, mənim üçün çox darıxıblar. Darıxmışdır. Ürəkləri gedib ki, baxarlar. Mən darıxmışdım amma. Samir hər gün mənə zəyin vururdu ki, niyə gəlmirsən? Neyim ay Samir, iki həftə qaldım. Əsizdən Mirba xanım, mən bir şey deyim, zəng vururdum deyə and ola səmimiyyətimə. İnstagramdan izləyirdim, bilirdim ki, ölkə xaricindəsən. Baxırdım ki, məsəl üçün, insan biraz yolunda olmayanda bir şeylər, adam o dəqiqə bilir. Baxırdım, məsələn, gəzinti filan bilirəm, başqa məsələ ilə bağlı getmişim, amma gördüm, hər şey yaxşı gedir deyə. Ona görə sənə çox narahat edəmədim. Adətən, Samir, insanlar nə qədər pis şəraitdə olursa olsun, xoş aurası ilə, gözəl yerlərlə onu haradasa belə bastırmalıdır, haradasa yanındakı insana motivasiya olmalıdır və bunun üçün də onun fikrini yayındırmaq üçün gəzməli, dolaşmalı, gözəl yerlər görməlidir təbii ki. Aaa, belə denən, də belə denən də bəs. Dedim də bəs. Belə, demək sponsorlarımıza təşəkkür bildirək. Hürmətli tamaşaçılarımız, hal-hazırda danışacağım sizə Milan VIP Hospitalından həkimlərin qəbulu 50% endirimdədir, tibbi aparatlarla müalicə götürmək istəyirsinizsə 40% endirim var, Milan Hospital yerləşir. Harda? Nərman Nərmanov metrosunun düz bir yaxınlığında. Növbəti sponsorumuz isə Marsavit vitaminləridir. Tam minerallarla zəngin olan Marsavit vitaminləri insanın bədəninə lazım olacaq qədər vitaminləri depolayır və nəyir Samir? İnsanın immun sistemini qaldırır və onun cinsi zəifliyini aradan qaldırır və bu arada əgər siz bunları apteklərdən tapa bilmirsinizsə, ekranda yayımlanan nömrə ilə əlaqə saxlayırsınız. Bizim doktorumuz Günel xanım sizi tam Marsavitlə təmin edir. Təşəkkürlər Marsavit. Və Agromal Özbəkistan məhsullarına da təşəkkür bildirəcəm. Gəldi Özbəkistan fabriklərindən Bakıya, Sumqayıta, Gəncəyə, Beyləqana kilo ilə satılan pal-paltarlar gəldi. Gedirsiniz istədiyiniz palı, paltarı kilo ilə alırsınız. Hörmətli tamaşaçılarımız, Azərbaycanda bir ilkdə pal-paltarı məsəl üçün kilo ilə almaq bu bir nə deməkdir? Kilosu da 10 manata. Bugün mən də gedəcəm Agromala, ola bilsin Bakı filialına, ola bilsin Sumqayıt filialına, amma mən də bugün orada olacam. Bugün vaxt var. Növbəti sponsorumuz isə Seyfəddin Əsəd Klinikasıdır. Deyil. Bəli, əlbəttə ki, növbəti sponsorumuz deməli. Təhsilimizlə bağlı olan Globs xaricdə təhsil. Valideynlərin diqqətinə, ekrana yaxın əyləşirsiniz. Dərd etmirsiniz ki, övladımız ölkə daxilində universitetlərə daxil olmadı. Bunun üçün Globs xaricdə təhsil sizin imdadınıza çatır. Tək atestatla ölkə xaricində övladlarınız tam mükəmməl şəkildə və maddi cəhətdən sərfəli şəkildə 350 manatadır. Təsəvvür elə 350 manatı. Aylıq, illiyi, yataqxanası, yeməyi, içməyi, tək atestatla. Belə şey var, dünyada yoxdur belə şey. Onun üçün nə eləmək lazımdır? Ekrana yaxın əyləşmək lazımdır. Amma gəlir birazdan sonra. İstədiyiniz sualları cavablandıracaq təbii ki. Və bizim digər sponsorumuz Mirvari Xalı Xalça Yuma Şirkətidir. Mirvari Xalı Xalça Yuma Şirkəti Azərbaycanda onlar da bir ilkə imza atıblar. Xalçaları 2 manata yuyurlar, 2 manata antibakteriyal maddələrlə heç bir xalçanın ipi var, onun ipliyi ki var. Aparıb verirsiniz orada-burada yuyanda xalçanı yaman günə qoyurlar, udarla suyu vırırlar, nə bilim, qaşıyırlar. Tərtəmiz. Pis günə düşür nokalarda. Və qalın adiyalı olan xanımlar narahat olur ki, yuyulanda onun
tüpləri çıxa bilər. Bunun üçün də narahat olmursunuz. Mirvari xalı, xalça yuma mərkəzi qalın adiyallarınızı ximçiska edir. Əşşi, adiyal nədir, döşək nədir, yorğan nədir, yastıq nədir? Bizim sponsorumuz Günel xanımın gəlib pərdələrin, yorğanlarını aparıblar. Deyir ki, gecə polun üstündə yatmışaq. Evdə nə var, hamısını yığıb aparıblar. İstədir, Günel, narahat olmağa ihtiyac yoxdur. Narahat olma, yatarsan. Biz belə eləyək, reklamları, ayrılıq reklamlardan sonra qonaqlarımı dəvət edəcəm. Davam edirik, əziz tamaşaçılarımız, artıq qonaqlarımız buradadırlar. Bəli. Qlobus Xaricdə Təhsil şirkətindən Anar bəy, yəni şirkətin rəhbərliyi buradadır. Yəni Marsavit Günel xanım buradadır. Bəli, Günel xanım. Günel xanım buradadır. Həm həkim, həm Marsavitin ümumiyyətcən o sektorda çalışan oranın müdiriyyətidir. Bəli. O dərman firmasının. İkisi də gəlsinlər. İkisi də. Sevan salıcağına ne dersiniz? Hoş geldin Anar. Keçin gəlin eyləşin, evinizə salamlaşın. Yox, ora keçin Anar. Örgəşmə sənə başla oturmağa. Kız gəlir də dəniz gəlir. Xanım gəlir, gözəl göyçək. Necəsiz, nə var, nə yox? İnşallah, Samir bəy, yaxşılıqdır. Məndən zərifdə bizlə tanışaçılarımızı, sizləri və dəyərli qonaqlarımızı salamlayıram. Çox təşəkkür edirəm. Gününüz uğurlu olsun deyirəm. İnşallah. Maşallah, bugün pozitivsiz. Doğrudan. Mən rəng qatmışam da Samirə gəlmişəm. Rəng qatmışam da. Həm də ara bəxş elədiniz. Anar, həm də mən gəlmişəm axı. Bu qız gələndə biz görək, elə bil ki bizə enerji verir. Yox, mən sənə bir şey deyim. Bax, Günel də o pozitiv insandır. Sən də artıq pozitivləşmisən. Bir ara şeyə salmışdın məni, depressiya. Və Dəniz də çox pozitiv bir xanımdır. Hamısı mən mehriban idi. Bu yumru pozitivlərdir. Gərgin adam yoxdur. Enerji mənbəyini yığıb enerji veririk. Günel xanıma deyirəm ki, siz gətirib örgəşdirsiniz, sonra siz gəlməyəndə məndən istəyirlər. Bəli, örgənmək lazımdır. Qonaq gedəndə əliboş getməlilər. Deməli, fikir verirsinizsə, Günel vitaminli nələr varsa onları gətirib, meyvə gətiriblər. Sezona uyğun yemək lazımdır ki, sezona uyğun Marsavitlə bərabər qəbul edəndə normal şəkildə enerjinizi, vitamininizi qəbul edəsiniz. Marsavit dəqiq dəhşətdir də. Dəniz o günləri mənə deyir ki, Samir, o nədir elə? Deyirəm, nə? Deyir, ancaq toylarda da, rayonlarda, maşallah. Deyir, bir də görsəm, bu rayondan çıxıram. Obri rayona. Obri rayona, deyir, halım olmur. Bir dənə Marsaviti, deyir, atan kimi, elə bir ki, deyir, mən rayonda yaşayıram. Enerji dolu, bəli. Enerji, ancaq enerjini Marsavitlə alır bu qız. Ana, səndə vəziyyət necədir? Artıq qəbullar başlayıb? Qəbullar, bəli, başlayıb. Artıq bir neçə tələbənin qəbulunu vermişik və artıq yenə də davam edir. Artıq davam edir. Daha çox hansı ölkələr istəyirlər? Ən çox. Əslində, mən də Anar məmə bir şey tapşırmışam. Bilmirəm, mənim qəbulumu hələ eləyə biləcək, yoxsa eləyə biləcək. Aa, sən də ikinci təhsil almaq istəyirsən? Yaxsa üçüncü, məncə üç olmalıdır. Üçüncü təhsil. Bu qız alimdir də. Oxumağın yaxşı yoxdur. Yaxşı yox. Nə gözəl. Oxumaq heç çox gecdir. İnşallah. Mükəmmə mənə göstərək. Mərdəman xanım salıb edək, ən çox hansı ölkələrə tələbə yerləşdirirsiniz? Ən çox qardaş, bəli, Türkiyə ən çox biz qəbullar alırıq və ikinci olaraq ən çox Polşadır, Dağıstandır, Rusiyadır və bu ölkələrə müraciət edirlər. Amma say baxımından il ərzində, məsələ, 500-dən tələbənin 300 nəfəri Türkiyə üçün müraciət edirlər. Daha ətraflı danışacaq, bəlkə qonağımızı... Bəli, daha ətraflı danışacaq, qonağımızı dəvət edək. İfası ilə, ifası ilə. Dəniz gəlir, özdə əsr dəniz mövsümüdür də, indi bilirsiniz. Bağlandım, mən onun hər gün oduna yandım.
yetmedi mi, yetmedi mi? Mən onu bir de bağışlasam deyərlər ki mənə sənə ders olmadı mı, yetmedi mi, yetmedi mi? Getmərəm deyirdi o. Samir, bizə baxan bütün tamaşaçıları salamlayıram. Bu işçinin gör neçə dərəcə isti var çöldə. Amma biz yenə də səni sevirik. Sən də tamaşaçıları sevirsən ki, hələ tətil də etməmişsən. Başqa kanallarda amma... Çıxıblar artıq tətillərə. Hamısı tətilə çıxıblar. Mən də çıxacam tətillərə. Niyə hamı çıxıb mən qalmışam? Və dəyərli gözəl qonaqlar da salamlayıram. Amma mən görə sən çıxmayacaqdın. Xoş gördük. Çox sağ olun. Hə, Emil deyir ki, sən hara çıxırsan, nə bildin? Onu dedi, orasını demədim mən. Emin orasını da günül dedi ha. Yəni, işlər yaxşıdır. Dünən Şəmkirdəydin toyda. Maşallah. Maşallah, maşallah. Yol gəlmişəm, biz 6 saat inanırsınız. Amma yenə də ondan baxmayaraq, Samir, sən bilirsən, sən mənim üçün əzizsən, doğmasan, həmişə olduğun kimi də qalacaqsan. Ona görə də səni heç çox atqaz etmərəm. Hara deysən, sevə-sevə orada. Təşəkkürlər. Mən bir dəfə efirdə demişəm, bu Mehribanın da yanında deyim, Mehriban da bilsin. Mehriban, deməli, illər öncə qardaş kanallarımızın birində proqram aparırdım. Proqram aparırdım, bizim də çəkilişlərimiz canlı deyildi. Orada bir auto-time verilişim var idi. Canlı deyildi, çəkiliş idi, Dağüstü Parkda çəkirdik. Qonaq da dənizdi. Xəbər bilirsən, bu səbət, sən demişəm bir dəfə. Sən də bilmirsən. Ha, Dəniz o vaxtda bir prodüserlə işləyirdi. Mən də bir də salamım, sağ olun var idi, Dənizdən, Dünya TV-dən tanıyırdıq, eləyirdik. Belə də münasibətləri məyalı idi. Salamım, sağ olun deyirdik, münasibətlərimiz çox yaxşı idi. Ömür boyu qızla mənim münasibətim yaxşı olub. Görürəm, elə oldu ki, kameramızın biri, deməli, xarab oldu, çəkilişi biraz dayandırdılar. Orada da hamı da asfaltda, ağaçların zadının altına dayanıblar. Mənim də qulağımda qulaqçıq var. Eşidirəm, Dənizin də üstündə mikrofon var, hamıda mikrofonlar var. Kim nə danışır, mən eşidirəm də, söndümüyürlər. Maraqlıdır. Bir də gördüm ki, Dənizin prodüseri mənim dalımcan danışır.
Mən də o adamı ilk dəfədir görürəm. Heç ümumiyyətcə uzaqdan, yaxından o adamla bəlkə də mənim haqqımda danışa biləcək ən axırıncı insan idi o. Bəs mən sonralardan onu tanıdım ha. Necə danışa bilər? Hə, tanımıyor. O qədər qarama danışır, qarama danışır. Belə olar olmaz. Bir də gördüm. Dənizin xəbəri yoxdur. Mənim üstümdə mikrofon var. Mən tamam başqa bir yerdəyəm də. Ağaclıqda oturub hələ bir yerdə çəkiliş gedir. Bir də gördüm dəniz onu. Yaxşı mənada. Onun ağzının payını elə verdi ki. O, oğlan da bir eləmədi də. Mıq eləmədi. Mıqqada ikinci bir cavab verə bilmədi. Mən dəhşətə gəldim. Adətən insanın üzünə bəzən gülürlər, danışırlar, amma arxada doğrudur. Başqa adam olurlar da. Mən bu qızı ondan sonra dedim ki, sən nə cür qızsan, ay qız? Sən həqiqətən də kişi xarakterli qızsan. Sən xarakterli insan tapmaq çətindir. Çox çətin. Günel, yəni təsəvvür elə ki, adam nə qədər belə, həm pis oldum. Həm də çox sevindim ki, a, demək dəniz belə xarakterli adamı İnsanlara dəyər verən insanlar hələ də var. Ən azından insanın dürüstlüyünü də gördün, düzlüyünü də görürsən. Səhərsi gün kimsə gəlib sizi inoşa deyəndə ki, dəniz sənin haqqında söz etdi. Heç vaxt, heç vaxt, heç vaxt. Öldürərəm adamı. Bu qız başqa bir... olsun ki, bayaq gələnə dedim, mən də gələnə siz kimi o biraz arxamca danışılandan əsəbləşib gəlmişəm. Boş ver. Bu olan bir şeydir. Artıq həyatımızda. Yox, bilirsiniz mehriban necədir? Boş vermək olur kimi vecibə almadığın insandırsa, bir insana dəyər, dost deyirsənsə, bir insana arxasansa, bir insana çörəksənsə, bir insanın arxa günündə yanında bir bacı kimi durursansa və sənin bacı dediyin kəs sənin arxanca başqa-başqa Nağıllar danışırsa, əlbəttə ki, adamın az görməmişik də, biz yəqin sən təzə rastlaşırsın. Mən təzə rastlaşırsın. Yəqin sən təzə rastlaşırsın, sən ayrəyim. Bizim də bir dənizdən bir söhbətimiz olur. Mən adətən efir üçün dənizə WhatsApp-da yazıram. Bir dəfə mənə səs atıb ki, ay canım gözüm, mən WhatsApp-a baxmıram. Əgər mənimlə bağlı bir işim varsa, mənə bir kəlmə zəng elə. Dürüstlük mən adıdır. Mən də zəng vurmuram ki, birdən danışa bilməz, məclisdə olar, amma WhatsApp-a adətən baxılır da. Yəni, bu qız həqiqətən dürüst qızdır. İllərdir tanıyırıq. Yəni, çox dürüst. Necə var elədir. Və dənizlə də mənim bu videolarım yayılmışdı da. Yəni, yayılmışdı deyəndə çomaq gedir diskotekada oynayır, nə bilim gedir barda oynayır, barlar gedirsən səhərə qədər bax belədir. Bax belədir insanla. Diskotekalar belədir. Nə bilim restoranlar, klublar. Hələ bu yaşıma çatmışam, bəlkə də həyatımda iki dəfə klubda olmuşam. İki dəfə. Bir dəfə tələbə vaxtı. Bir dəfə də bir dostlarla gedib əyləşmişik. Belə də pis baxmıram. Klub nə üçün də insan üçün də. İnsanların əyləncəsi. Ora insanlar üçün də əyləncəsi üçün də. Yəni getməmişəm, olmamışam. Evimdə Novruz bayramında çəkiliş eləmişik. Yorğunçuluqdur. İki çəkilişi bir gündə eləmişəm. Qızla evdə oğlum magnitofon qoşub biz də oynamışıq. Siz onu paylaşmısınız deyə. Prodüseri də götürüb paylaşır. Özüm üçün zarafat edirik, deyirik, gülürük də. Mənim yəni bacım kimi çox istədiyim bir adamdır. Bu o video milyonlarla mənim başım nə qədər ağrıdı o videonun üstündə. Kimlərlə savaşdım, kimlərlə davaşdım. Ən azı bir 5-6 dəfə oğlumla evdə qırğına çıxmışam. Elə bil ki, mən özüm paylaşmışam onu. Dedim, mən da gedin, belə yaxşı eləmişəm. Mən özüm paylaşmışam. Bizim millətin bir qəribə xüsusiyyəti var. Adi, bilirsiniz də, indi verişlərə çıxdığıma görə bir çox... Deyəkən, ağzı göyçəklər, düşüncəsi ola qədər olanlar, başqa şeylər. Danışmaq üçün danışırlar. Mənim çoxları ilə münasibətim var, deyil, doğrudan yaxın münasibətim var. Sadəcə olaraq, keçən dəfə bir müğənnimiz, buradan salamlayıram Nüşabə xanımı. Təsərrüzə gətirin ki, Nüşabə xanım göstərir. Demək, kommentlər Nüşabə xanımın haqqında o qədər artıq əski sözlər yazıblar. Yəni, həqiqətən bir qadına yaraşacaq sözlər deyildi. Onun həmən insanın mesaj bölməsindən Nüşabə xanımı başqa cür yazmağı. Adətən bax, bizim insanlarımız budur, həqiqətən də. Kiməsə xoş olsun deyə, bizim müğənnilərimizə, ümumiyyətlə, məşhur olan insanlara çox söz deyirlər. Bir də mən axır vaxtlar fikir vermişəm Samir bəy. Bir çox insanlar var ki, verilişlərdə reytinq qazanmaq üçün çalışırlar ki, qalmaqal yarasınlar. Və belə insanlara da mən əlbəttə ki, yəni cahil insanlar kimi baxıram. Ha, nə lazımdır qalmalı? Onsa problemli dövrəndə zamanda yaşayırıq. Stres, həyəcan, qorxu, bu cür təbii fəlakətlər. Adam qaça-qaç, qov-ha-qov, özümüz-özümüzün yadından çıxmışıq. Hələ gərək bir efirdə də insanların əsəblərin körlüyək, efirdə də insanların apavasını gərginəşirək. Şifahi məlumata ayrılacaq, amma şifahi məlumata ayrılmadan öncə bir cəcə saniyə səbirli olun, çünki mikrofonlarımız açıqdır.
Mən deməli Mirvari xalıdan danışmaq istəyirəm. Hörmətli xanımlarımız, Mirvari xalı xalça yuma şirkəti xalçaları 2 manata yuyur. 3 gün ərzində gəlib evlərinizdən götürürlər, aparırlar antibakterial maddələrlə. Çox gözəl şəkildə, emin görüntülər də təqdim edə bilərsən. O qədər gözəl yuyurlar, ətirləyirlər, paketləyirlər, gətirir. Təhvil verirlər. Yuduzdurmaq istəyirsən dəniz? Ayda, deyərdin də mənə. Mükəmməldilər də. Bunların işinə söz ola bilməz. Həqiqətən təşəkkür edirəm. Niyə emin görüntülərdən təqdim eləmirsən əzizim? Mirvari Xalı Xalça Yuma Şirkətindən. Buyurun, əlaqə saxlayın. Birbaşa evinizdən götürsünlər. Adyallar, yorğanlar, döşəklər, pərdələr, tüllər. Nəyiniz varsa ən münasib qiymətə onlar yığırlar. Xaricə təhsil haqqında da sən danış. Nədir vəziyyət? Xaricə təhsil dedikdə məlum məsələdir ki, ölkə xaricində alınan təhsildən gedir və bu ölkə xaricində alınan təhsil həm maddi cəhətdən insanlara dəstəkdir, həm də ki, övladlarınız oxuyur, diplomla təmin olunur və burada işlə təmin olunması da həqiqətən rahat bir şəkildə baş verir və bunun üçün cəmi illik 350 manat ödəyirsiniz. Sizin övladlarınız yataqxana, yemək, hər bir şeylə təmin olunur. Yəni, maddi tərəfini düşünürsünüzsə, bunu düşünməyə ehtiyac yoxdur. 350 manat. Çünki Globs xaricdə təhsil mərkəzi sizin həm maddi, həm mənəvi cəhətdən hər bir şeyinizi düşünərək bu addımı irəli atıb ki, sizin övladlarınız da təhsil alsın və gəlsin ölkəmizə, gələcəyimizə yararlı övladlar olsun. Bu arada da sənədləri necə göndərmək lazımdır, onu düşünürsünüzsə, gördüyünüz nömrə var, onun WhatsApp-ına deməli, sənədləri bizi göndərin. Sənəd deyəndə 3-4-də şəkildir, atistatdır. Bəli. İndi sizə deyəcəklər, WhatsApp-la göndərirsiniz, sizi qeydiyyata alırıq. Ödənişsiz, pulsuz. Sonra biz sizə universitetlərin siyahısını göndəririk. İstədiyiniz universiteti seçirsiniz. Qəbulunuz gələndən sonra artıq ödənişinizi alırsınız. Qəbul da 2 günə gəlir. İzləyək şu məlumatı. Hörmətli tamaşaçılarımız, proqramımızın baş sponsoru Milan VIP Hospitaldır. Bugün Milan VIP Hospital aparatlarla, müalicəsi ilə fərqlənir. Bütün növ xəstəliklərlə bağlı müayinə və müalicələr üçün Milan VIP Hospitalına üz tuta bilərsiniz. Hal-hazırda həkimlərimizin qəbulunda və aparatlarla müalicə götürən pasiyentlər üçün 40-50% İndirimlər də öz qüvvəsindədir. Aqromal Özbəkistan məhsullarından danışmaq istəyirəm. Aqromal Özbəkistan məhsulları həm Sumqayıt şəhərində 41 ada, həm də Bakı şəhərində 3-cü mikrorayon dairəsində müştərilərini gözləyir. Burada kilo ilə pal-paltarlarla yalaşı artıq quru meyvələrin, çərəzlərin satışı da həyata keçirilir. Baha-baha başqa yerlərdən gedib almağa ehtiyac yoxdur. Marsavit zəngin vitamin və mineral kompleksidir. Marsavitin tərkibindəki komponentlərin sayəsində immuniteti möhkəmləndirilir, dayaq hərəkətinə təkan verilir, zehni iş qabiliyyətini artırılır. Bu da onu göstərir ki, Marsavit hər növ avtaminozlar, hipovitaminozlar və mikroelementlər çatışmamazlığı zamanı istənilən qrup xəstəliklərə tövsiyə edilir. Marsaviti hardan əldə edəcəksiniz deyə mən sizə vurğulamaq istəyirəm ki, şəhərin və rayonların bütün apteklərində satışdadır. Alın, rahatlıqla istifadə edin. Hə, deməli, şifahi məlumatımızı da izlədik. Anar, artıq qəbullar başlanıb, şərtləri bizi buyur denən nə cürdür şərtlərin? Azərbaycanda Dövlət İmtihan Mərkəzinin keçirdiyi imtihan nəticəsi yekunlaşır və mən nəticəsindən asılı olmayaraq həm yaxşı nəticə əldə etmiş, həm zəif nəticə əldə etmiş abonentlərə uğurlar arzu edirəm. Və zəif nəticə əldə etmiş abonentlərə tövsiyəm oldu ki, üzülməsinlər, məyus olmasınlar ki, nəticəm az olubdur, ali məktəbdə təhsil ala bilməyəcəm. Və bunun üçün biz Türkiyənin, Gürcüstanın, Ukraynanın, Polşanın, Dağıstanın dövlət universitetlərinin qapılarını açdıq və bu universitetlərin həm özəl, həm dövlət universitetlərində illik təhsil haqqı 500 manatdan başlayan qiymətlərlə təhsilini davam etdirə bilərlər. Və, amma 350 manata da var da. Bəli, 350 manata da. İstanbul, İstanbul Universitetinin illik təhsil haqqı 350 manatdır. Və onu da iki hissəyə ödəyirlər. 170 manat birinci semestr, 170 manat ikinci semestr. Və bu universitetdə
həm əyanı, həm qiyabi təhsil mövcuddur. Tələbə istəsə həm əyanı təhsil ala bilər və də həm də hibrid formada ölkədən getmədən qiyabi təhsil ala bilərlər. Və mənim valideynlərə tövsiyəm odur ki, Sami bəy, bilirsiniz ki, bu ərəfələrdə bir çox abituriyentlərin, şagirdlərin xoşa gəlməz hadisələr eşidirik. Valideynlərə tövsiyəm odur ki, bacardıqları qədər bu ərəfələr övladlarının həssas bir dönəmidir. Çalışdıqları qədər övladların üstlərinə çox getməsinlər, həm fiziki, həm mənəvi cəhətdən ki, niyə filan kəsin övladı bu qədər nəticə yığdı, sənin üçün bu qədər əziyyət çəkdi, nəticənin sonuçda zəif oldu və bunun üçün çıxış yolu xaricdə təhsildir və biz öz köməklərimizi göstərdik hər bir tələbə üçün ki, ali təhsillərində davam eləsinlər və ölkəmizə yararlı bir gənc olaraq dönüş eləsinlər. Valideynləri daha çox narahat edən, övladlarının xaricdə təhsil aldığı halda diplomlarını ölkəmizdə tanıda bilməməkləri və işlə təmin oluna bilməməkləridir. Bundan bağlı nə deyə bilərik? Amma Türkiyədə bir mənalı tanınır da, 146 zaten qaynar xətt var. Biz bizim təhsil nazirliyimiz, yığırsınız, sonra soruşa bilərsiniz. Bəli, valideynlərin ən çox narahat olduğu suallardan biri odur ki, diplom Azərbaycanda tanınacaq mı? Bizim əməkdaşlıq edəmiz universitetlərin bir çoxu dövlət universitetləridir. Və biz öncəliklə valideynlərə də məlumat veririk ki, və müqavilədə də imzalayırıq ki, tələbənin qəbuludur və qəbuldan sonraki proseslərdir və universiteti bitirdikdən sonra diplomların təsdiq olunmasıdır və bu barədə biz kömək göstəririk və valideynlərdə əgər bir çox narahatçılıq yaranarsa, o zaman Təhsil Nazirinin 146 qaynar xətti var və məsləhət görürük ki, övladlarınızı göndərməmişdən qabaq hansı universitet seçirsinizsə, 146 Təhsil Nazirinin qaynar xətti əlaqə saxlayıb ətraflı məlumat ala bilərsiniz. Demək orada, ki, ödəniş ödəmədən öncə hansı universiteti seçirlərsə, 146-ya zəng edərək həmin universitetin diplomunun ölkəmizdə tanınıb tanınmaması ilə bağlı məlumat ala bilərlər. Bir şey deyim, Mirbə xanım, adətən Türkiyədə, deməli bu Rusiyada, düzdür, məsəl üçün bizim dostlarımız da Rusiyada oxuyanlar var, onlarda xüsusi imtihan keçirilir, onlarda, orada da tanınır diplomlar. Məsələn, bizim keçən dəfə psixologumuz Səhifə xanım dedi, mənim 5 dəqiqənin içində burada diplomunu təsdiq elədi. O Ukraynada oxumuşdu. Amma Səhifə xanımdan gedən bir xanım var idi, o təsdiq eləyə bilmədi. Niyə görə? Görüntülü yığdılar. İki dənə müəllim oturub, müəyyən suallar verdi. Vəfa xanım da çox gözəl şəkildə cavab verdi. Ondan sonra Vəfa xanıma məktub gəldi, bu da getdi asan xidmətə, orada rüsumu var, müəyyən rüsum. Vəfa bizim psixologumuz. Oradan getdi, diplomunu aldı. Amma o birisi xanım, məsəl üçün, suallara düzgün cavab verə bilmədi. Məsəl üçün, ən birinci odur ki, oxuduğun ölkənin ən azından dilin bilməlisən. Sən 5 il bu ölkədə oxumusansa, sən necə rus dili bilməyə bilərsən? 5 il sən Ukraynada oxumusansa, 4 il Ukraynada oxumusansa, sən necə Ukrayna dilində danış? Ən azından o kəlmələri bilməyə bilərsən. Onun diplomu tanınmalıdır. Bəli, tanınmalı deyil. Bizim ötənimdə, dili bilmirsən. Amma Türkiyədə asan. Yox, asan deyil. Qəbul asandır. İmtahanlar falan. 4 ilə bir də görürsən universiteti qurtarmalıdır. 6 il 9 il universiteti qurtara bilməyib. Orada ay falan kəs səni tapşırdı. Getdin müəllimə yalvardın, yaxardın. Müəllim nə olar qurban, mənim bir dənə qiymətim düzəltdi. Söhbəti yoxdur. Sən kursdan kursa keçirsən. Amma sənin o kəsirlərin sənin belindədir. Yığılır orada. 4 ilə qurtarmalısan, 4 il müddətində gedib onları da verə bilirsən. Hə, anar? 4 il müddətində gedib onları da verə bilərsən də əlavə o imtihanları kəsirəli bir bilmək üçün. Əgər tələbənin birinci kursda Türkiyədə təhsil alırsa, məsələn, il ərzində 16 fəndə imtihanı olur və bu tələbə bir ilin sonunda 11 dənə imtihandan keçib 5 dənə kəsir qalıbdır. Və tələbə əlavə olaraq şans imtihanı deyirlər, biz bir dənə imtihanı deyirik və şans imtihanda iştirak edib o kəsirlərini bağlaya bilər. Əgər şans imtihanda da keçə bilməsə və növbəti ildə ikinci kursa keçir və təhsilini davam etdirir və birinci kursdan da o kəsirləri bağlaya bilər. Amma ikinci kursun başlanğıcında yükü biraz ağır olur. Yəni, bəli, danışacağıq hələ. Ali məktəbə qəbul olmaq istəyənlər varsa, illik təhsil haqqı 350-500 manatdan başlayan qiymətlərlə, buyurun aşağıdakı nömrələrlə əlaqə saxlayın. Marsavit. Bu nələrə xeyirdir? Bax, nələrə siz xeyirdir? Deyin, ay. Dərmanlar. Artıq bütün apteklərdə var, gözünüz aydın olsun. Bütün apteklərimizdə var. Hər şeydən maşallah olsun. Müəyyən rayonlarımızın böyük apteklərində var. Yəni, mərkəz aptek deyirlər də, rayon yerlərində hamısında var.
Bizim marsavitimiz bir çox şeylərə, yəni bir şey çox şeylərə deyəndə daha doğrusu çox şeylərə təsir mexanizmi çox yüksəkdir. Sağlamlığımızla bağlı. Sağlamlığımızla bağlı əlbəttə ki, vitamin hər şeydən öncə vitamin və mineral komplekslərində. Keçən dəfə bir başıma gələn bir hadisədən danışım. Biz sizin televiziya vasitəsilə hansısa bir pasientimiz yaxınlaşıb apteka. Aptek mənə başqa bir preparatı deyir ki, xanım, o yoxdur, bunu versəm olar. Deyirəm ki, yox, iməni şey marsavit olmalıdır. WhatsApp-la götürüb həmən preparatı mənə atıb ki, xanım, eyni tərkibdir də. Deyirəm ki, bəli, vitamin olaraq eyni tərkibdir. Birinci növbədə dozalanması az miqdardadır. Onun dozalanması bəli, az miqdardadır. Həm də içində mineral kompleks yoxdur. Biz burada sırf vitaminlərdən deməmişik. Vitamin və mineral kompleksi olaq marsavit. Mineral kompleksi nə deməkdir? Bunu bir mineral kompleksi belə deyək, var vitaminlər. Vitaminləri biz bir çox şeylərdən, meyvələrdən, hər bir şeylərdən, günəş şüalarından alırıq. Amma mineral komplekslərdə deyəndə bizim hansı ki orqanizmdə lazım olan çatışmamazlıqlar var. Yoddur. Selendi, zinkdi, folturşusudur. Yəni, onların çatışmamazlığı orqanizmizdə ən çox xəstəlik yaradanlardan biridir. Yod çatışmamazlığı əsasən zob xəstəliklərində. Folturşusunun çatışmamazlığı əsasən biz bizim həkim heyəti olaraq daha çox biz folu deyəndə ginekologiyanı nəzərdə tuturuq, amma sırf ginekologiyayla deyil. Sadəcə olaraq folturşusunun çatışmamazlığında, ürək çatışmamazlıqlarında, aha, ürək qidalanmalarında insan ümumiyyətlə birinci ana bətindən başlayır, sonra insanlarımızın sinir hüceyrələrinin keçiriciliklərində, endokrinoloji fonlarda, yəni hər bir sahələrdə, yəni öz sözünü deyir, yəni bu formaya çatır. Bir də mən bir şey deyim, bu daha konkret olaraq apteklərdə tapa bilmirsinizsə bu marsaviti, nömrəni görürsünüz aşağıda. Pulsuz kuryerlər ünvanınıza çatdırır. Əgər Bakı, Sumqayıt, məsələn, Abşeron yarım rayonlara isə poç vasitəsilə bir şəkildə dərman sizə gəlir çatır. Nə istəyirsiniz? Saçınız tökülür, marsavit istifadə edin. Cinsi gücü artırır, cinsi zəifliyi aradan qaldırır, immuniteti gücləndirir, halsızlığı, yorğunluğu bərpa eləyir. Məsəl üçün, mən gündə demək olar ki, hər gün səhər bir dənə siz. Samir, mən keçən səfər belişə gələndə onu gördüm süfrədə burada. Söylədim, Samir bu nədir? Söylədi, amma həqiqətən də ümumiyyət yorğunluğu o qədər gözəl götürür ki o. İstifadə edən biri kimi məsləhət bilirsən, yəni tamaşaçılarımıza. Yəni onu hələ bitməyib məndə var. Sən bilirsən, bunun içi boşdur. İçin bunu sən aparmısan. Mən yalan deyirəm. Mən aparmışam, həqiqətən də məsləhətlidir. Doğrudan. Gündə neçəsini istifadə edirsən? Bir dənə. Səhər yeməkdən sonra. Mən də elə edirəm, səhər yeməkdən sonra. Ümumiyyətlə, gündə yeməkdən bir dəfə sonra istifadə edirəm, amma doğrudan da çox da yaxşıdır. Məsləhət edirəm ki, dəyərli qonaqlar, dostlar, bizə baxan gənclər alsın əsasən. Alsınlar, istifadə edəsinlər. Məsələn, gənclərin həqiqətən ehtiyacı var. Gərək götürüm buradan çıxanda Dəniz xanıma Mars Kaiki də verim. 100%. Çünki Dəniz xanıma, nəinki Dəniz xanıma. Bu da boşdur. Yox, boş deyil, o üçü doludur. Bunu mən aparmışdım keçən zəmin. Doğrudan çox keyfiyyətli bir Dəniz D vitaminidir, bu da Mars Kaiki. Çünki bütün gün ora qaçırlar, bura qaçırlar, günəşə çox qaça bilmirlər. Bütün gün istirahətləri yox, yorğunçuluq, halsızlıq. Hamısı həddindən artıq çoxdur. Yəni günəşdə günəş şüaları qəbul etməyən, dənizə gedə bilməyən insanlara bu damcına olan özü çörəyin zadını üstünə tökməyin. Mən belə açıram bir dənə flakonu. Hamısından gözəl odur. Atdım getdi. Yox, çörəyin üstünə tök. Qatığın içində. Dadı yağdır da, bildiyin zeytun yağı. Bir dənə açıram. Bam. O biri vitaminləri, D vitaminləri simiçka yağının tamını verir. Yəni, aha, orijinallığı, hı, və təsir mexanizmi güclü olmağının əsas üstünlüklərindən biri odur ki, həm qatı formada olması, həm də tamının, yəni, dur, belə deyək də, bildiyin günə baxan yağı da. Yağının tamını vermir, yox. Deməli, Günel xanımda D3K2, D3 bildiyimiz qədər o hansı ki o qəbul edə bilmədiyimiz bütün enerjilər bunda depolan. Amma K2 nədir? K2 çünki K vitaminini mən adətən qan kəsici bir vitamin kimi bildiyim üçün. Qan kəsici vitaminlərdən də əlavə belə bir şey söyləyək. D vitamini ilə K vitamini bir arada olmasının ən gözəl üstünlüyü cəhətindən biri odur ki, qan dövranını yəqin yaxşılaşdırır. Qan dövranını yaxşılaşdırmaq nəticəsi yox. K vitamininin, orqanizm D vitamininin K vitaminlə birləşməsində sümüklərə,
orqanizminə sorulmasını sürətləndirir, təsir mexanizmini gücləndirir və effekt olaraq çox tez əldə edirsiniz. Bunların marsavitlə birlikdə istifadə olması məsələsi. Əlbəttə ki, yəni həkim təyinatımız, bizim nevroloji, nevropatologlarımız var. Artıq keçən efirimizdə dediyiniz kimi, artıq yay aylarına onun istifadəsini dayandırıb. Kənlərimiz var, həkim məsləhəti ilə qəbul edənlərimiz var. Bəli. Yəni, belə bir şey söyləyək, həkim məsləhəti ilə qəbul. Biz onu sırf reklam xarakterli olaraq apteklərə satmırıq. Yəni, onu bizim həkim heyətimiz təyin edir. Yəni, bütün sahənin həkimlərimizdən analizlər nəticəsində, əgər ihtiyac duyulursa, o zaman... Bilin, mən özüm götürürəm. Mən nə qədər dənizə getsəm də belə, mən D vitamini qəbul edə bilmirəm. Tamam. Gəl dənizdən, Mehriban, bir ifa təqdim edək. Xaricdə təhsil almaq istəyənlər, nömrəni qalsın efirdə. Kimlər sənət vermək istəyirlərsə, tələsin. Universitetlər sizi gözləyir. İllik təhsil haqqı 350 manat. Ali məktəbdə oxumaq istəyənlər. Dəniz, dur, gəl. Qıza demişəm, indi çay hazırlayıb, narahat olma. O deyib, yəni, gözləyir. Yarın şirvanlı, halim yamandı.
yiyin ha uşaqlar. Öz bağımdan. Vitamin depolayım. Çay içmək istəyirəm. Yaxşı, bir dəqiqə hələ. Bizim bu evdə qalmış qızımız çay qoymayıb bugün. Hazırlayacaq, bir dənə də. Evdə qalım ona görə. Onun üzünə yaxşı baxanda narahat olma, hər şey hazırlayır. Hər şey hazırlayır. Bir dəqiqə kofeyə çağır. Şirniyyata qədər bişirir. Hər şey. Amma özünə xoş baxasan geri. Biraz kabrizində. Hay Allah, səhər kimi də. Biraz kabrizində çoxdur. 5 dəqiqə hazırlayırıq. Anar subaydı, onu alacağım Anara. Alacaq. Anar da 3 ildir gəlir, gedir, evləndirə bilmirik. Ailəsi niyə dağılır? Yox, subaydı, valla. Bilirəm, indi nişanlısı da doğub, baxır, bəki izləyir bizi, niyə elə bilirsən? Deyir, heç kim yoxdur axı. Sən elə gəlir, insan ola bilər ki, tək olsun. Yox, mümkün olan bir şey deyil ki, həyatda heç kim tək ola bilməz. Yəni bu mümkünsüz bir şeydir. Dur da. Yüreğinin biraz siminden biri keçən var da. Anar qızardısa var. Vardır. Toyan hazırlaşır. Deyirlər ki, toy olacaq. Olacaq? Hələ elə bir fikir yoxdur. Pul hazırla, sənin toyunda dəniz oxuyacaq. İnşallah. Gedirik Tovuz'a. Özdə, bir evlər var, sağlıqlarına qismət olsun. Maşallah. Mən Anarın qardaşını mən idarə eləmişəm Tovuz'da. Ofeliya xanım Şabanova ilə. Deməli, içəri girəndə elə bildim, şadlıq sarayıdı. Sadəcə bunların evlərini bir rəşikdir. Elə bildim. Toy üçün, Allah orada heç vaxt şər iş eləməsin. Elə bil ki, evlərinin bir qırağında, həyətlərində şadlıq ev kimi bir şey tikiblər. O tərəflər zaten evlədir. Dəniz, sonra evin polu da nədir? Akvariumdur. Ayağının da altında balıqlar. Bununla elə ağlamağına baxmayın. Bunun belə ağlamağına baxmayın. Ayağının da altında balıqlar üzür. Ürəyin istəyəndə balıqlar üzür. Təbii ki, mən sən simanda tanımışam. İnsanları bəli kimlərəsə görə tanıyıb və onların özlərinə görə hörmət edirik. Bəli. Mən Anar bəyə də təşəkkür edirəm. Mən balam üçün də çox əziyyət çəkib, həqiqətən də itirmək olmaz. Çətinliklər də olsa, biraz çətinliklər olsa da. Amma Anara təşəkkür edirəm. Və dəyərli valideynlərimizə buradan həqiqətən də deyirəm ki, uşaqlar var ki, universitetə qəbul ola bilmirlər. Məndə də uşaq burada oxudu, qəbul ola bilmədi. Amma qismətdə mən verilişə gəldim, sənin üzünə Anar bəyi tanıdım və buradan sonra biz zəngləşdik. Özü deyəcək onun haqqında Anar danışar. Hansı şəhərdə danışır? Çünki məndən çox Anarla danışır. Giresun şəhərdə. Hə, hal-hazırda gözəl universitetə də qəbul oldu uşaq. Davam da edir. Artıq ikinci kursda uşaq qəbul oldu. Keçən il getmişdi. Kəsirləri zədə var? Kəsirləri də indi olmayandan var ki. Kəsirsiz tələbə olmayacaq. Dünə soruşuram ki, vəziyyət... Dəniz qiyabidir, yoxsa əyanidir? Yox, əyanidir təbii ki. Anara təşəkkür edirəm və dəyərli həqiqətən də... Uşaq alışı bura artıq, dəyərli. Dostlarım. Əslində, yox, hər gedən dağılıyır, deyirəm, o da sənin 20 yaşın var, sən niyə ağlayırsan? Deyir, yox, nəsə deyir, kövrəlirəm, dağılıyıram, səni tək qoya bilmirəm. Durdan edir. Hə, amma burdan da deyirəm ki, elə şeylər var ki... A, getmirsən də yanına. Mən zaten çox gedib gəlirəm o tepliyə, amma ki, valideynlərə burdan demək istəyirəm. Bir görsən ki, uşaqlardır, məyus olurlar, universiteti qəbul ola bilmirlər. Amma burdan bütün tələbələrə, dediyimdə o bizdə qəbul tələbələrə burdan deyirəm ki, əziz... Gözəl gül balalarım, təbii ki, Anar bəyə müraciət edə bilərsiniz. Baxın, orada nömrəsi də var. Elə mən də iki dəfə oradan götürmüşdüm. Sonra şəxsi burada tanış olduq. Anar bəyə müraciət edərsiniz. Anar sizin bütün problemlərinizi yoluna qoyub sizə həqiqətən də əsil burada elə təsdiqlənmiş diplom üzərində universitetlərə qəbul olmağa da kömək edəcək. Mən Anar sənə təşəkkür edirəm. Çox sağ ol diqqətin üçün, var ol deyirəm. Bunun üçün, bu haqda heç kim üçün danışmazdım, amma həqiqətən də ürəyim sənə çox istəyir deyə. Ona görə də mən həqiqətən də bütün valideynlərə məsləhət edirəm. Məyyən, bir də görsən valideynlər, mən də Anarın yanında olanı görəm, yığırlar. Məsələn, bizdə də bir də görsən, məyyən sənət işlərdə biraz gecikir, biraz müəyyən problemlər olur. Elə hər şey yağ kimi getmir ki. Məsələn, mənim də bacım keçənlər qəbul oldu. Deməli, keçənlər qəbul oldu. O da artıq ikinci kursa, yoxsa birinci kursa? İkinci kursa keçir. İkinci kursa inşallah keçirlər. O da Atatürk Üniversitetinə. Atatürk Üniversitetində oxuyan mənim çox tanışlarım var. Və bitirən hətta burada çalışan. Hal-hazırda 4000-dən çox Azərbaycanlı tələbə təhsil alır. Hal-hazırda. Hətta bəlkə də 6000-dən qədər. Hansı şəhərindədir? Ərzurum şəhərində. Ərzurumda, burada yaxında. Universitetdə təhsil həm əyani formadadır, həm qiyabı formadır. 2011
11-ci ilə qədər Atatürk Universitetində təhsil alan tələbələrimiz hər semestr imtahanında Türkiyə getməli olurdular. Və 2011-ci ildən bu yana və qiyabi təhsillərdə bilirsiniz ki, ən çox valideynlər, müəyyən məsələlərdə işləyən və diploma daha çox ehtiyacı olan tələbələr olduğuna görə və hər semestrində getməyə əziyyət çəkdiklərinə görə artıq 2011-ci ildən bu ilə qədər Atatürk Universitetinin bizim təhsil nazirinə bir anlaşması oldu və artıq hər semestr imtahanda onlar gəlib özləri imtahanları burada götürürlər. Və universitetin illik təhsil haqqı da 650 manatdır və bunu tələbələr ikisə ödürlər. Və biz tələbənin qəbulunu alırıq və tələbənin qəbulunu aldıqdan sonra tələbənin özünün şəxsi kabineti olur və dərs proqramı olur. Şəxsi kabinetdə özlərinə məlum olan, lazım olan öyrənci bəlgəsidir, tələbə biletidir, universitet haqqında davamiyyətidir, məlumatları əldə edə bilər və şəxsi və dərs proqramlarında isə dərslər orada həm yazılı formada olur, həm də ki video şəklində olur və tələbələr günün istənilən vaxtı girib o dərslərə hazırlaşa bilər və dərslər orada qraf şəklindədir. Toplam olaraq bir il ərzində 14 həftəlik dərs proqramı olur və yanvar ayına qədər, yəni birinci semestrə qədər 7 həftəlik dərs proqramını hazırlaşmalılar və yanvar ayından ikinci semestrə isə 7-ci həftədən sonra hazırlaşır dərs proqramlarına. Və bu formada da var ki, övladları universitetlərə qəbul olur və yaşadıkları yerə uyğunlaşa bilmir. Uşaqlar bir ildən sonra o uşaqları qiyabi şəkildə təhsillərini davam etdirə bilərlər. Bəli, məsələn. Yəni şəkildə daxil olur, amma Dəniz demişən, ağlayır, getmək istəmir. Və onu qiyabi şəkildə o təhsilini davam etdirə bilirmi? Bəs əskəri yaparalaraq onda? Bəli, bəli, əskəri. Qiyabi şəkildə olarsa. Bəli, bəli, qiyabi şəkildə ümumiyyətlə olanda çox uşaqlar mən də eləmək istəyirdim uşağa görə. Amma təbii ki, qayda qanunumuzda var ki, yəni oxuyarsansa təbii ki, olmaz əskər getmək. Amma ki, abi oxuyursansa uşaqlar, gedirsiniz əskər, onun üçün də əyani üstünlük verin. Bəs qızlarımız da var. Təhsil olun, sonra gedin əskərliyə. Qızlara aidiyyəti yoxdur da, indi kişilərə aidiyyəti var. Bəli, bəli, yəni şəkildə, yəni əgər tələbənin bu əskəri ilə bağlı, yəni yaşı çatıbsa, çətinlikləri varsa, miqdar şəkildə əyani təhsil almalıdır. Və ikinci bizim köməkliyimiz olur ki, əgər məsələn Türkiyədə tələbə çətinlik çəkirsə oxumaqla bağlı, transfer eləyə bilirik, qaldığı yerdən Rusiya perevod eləyə bilərik, hal-hazırda Dağıstana transfer eləyə bilərik. Amma oxuduğu universitetdə təhsilini qiyabi şəkildə davam etdirə bilməz. Yenə də eyni qayda olaraq əyani şəkildə davam etdirəcək. Amma bugünkü gündə Ukraynada bilirsiniz müharibə şəraiti olduğuna görə artıq tələbələr getmirlər və əyani şəkildə onlayn formada qoşurlar və bunların həmin universitetdən aldığımız bəlgələrdə bankomatın yararlı olur. Məsələn, mənim də övladım deməli Dağıstan, Moskvaya biz onun qəbulunu ora aldıq. Moskvaya, deməli sonra biz onu köçürmə elədik, transfer edirlər elə bir. Bizə, ölkəmizə daha yaxın, deməli, Dağıstandır. Biz ora transfer elətdik, avtomobil yollarının idarə olunması. O da orada təhsil alır. Artıq bitirir. Artıq bitirir, bir ili qalıb da. Bu il artıq inşallah sonuncu kursdadır. Amma məsələn, mən istəyirəm ki, məsəl üçün, universiteti Rusiyada təhsil alıbsa, magistraturanı biz danışaq, artıq o Türkiyədə geçsin, magistri 2 ildə orada oxusun, Türkiyədə oxusun. Gözəldir. Belə bir sual var. Buyurun. İndi adətən Rus sektoru üzrə bitirən tələbələr var, şagirdlərimiz var ki, onlar universitetdə kəsirləri var. Yəni kəsiliblər, daxil ola bilməyiblər. Onlar mümkündürmü Türkiyədə təhsil alsın? Çünki onların dilləri fərqli, lüğətləri fərqli. Amma valideyn istəyir ki, mən yaxşı, Rusiya Federasiyasına istəmirəm, amma Türkiyədə təhsil almağını istəyirəm. Amma dil buna müsait deyil. Bizim bugünkü gündə Rus sektorində oxuyan tələbərimiz çoxdur Türkiyədə və təhsillərində davam elətdirə bilirlər. Yəni, hansı dildə davam etdirirlər? Türk dilində. Rus dilində də var təhsil, amma barmaqla sayacaq qədər. Yəni, bir-iki universitetdə o da fakültə fərqi var. Yəni, hər fakültədə deyil, məsələn, fən ədəbiyyatlı bu fakültədə Rus dilində təhsillərini davam etdirə bilərlər. Ancaq iqtisadiyyatı fakültələrdən Rus sektorunun bitmiş tələbələrimiz də var ki, onlar yəni, keçə bilirlər imtahanları. Ümumiyyətlə, Türkiyədə biz getdik, atıstatla hər zaman təhsil deyirik və biz tələbənin qəbulunu alırıq. Və qəbuldan sonraki artıq tələbə təhsilə başlayanda orada soruşmurlar ki, tələbədən sən öncədən nə isə bilirsən mi? Hər şeyi sıfırdan başlayırlar. Və bu formada artıq tələbəni hazırlayıb və imtahanlara da o düşən suallardan bilər. Və tələbənin sadəcə
dərsləri hər gün 1 saat, yəni 2 saat ərzində keçirilən dərsləri oturub hazırlaşsa, istər Rus sexində, istər Azərbaycan sexində olan tələbələr və imtahanları rahat bir şəkildə keçə bilərlər. Tamam. Günel, artıq günəş, belə deyək də, hər fəslin öz gözəlliyi olduğu kimi yayda biz günəşlə təsəvvür edirik. Dənizə gedirsən heç? Yox. Dənizə gedirsən? Dəniz deyir, özüm dənizə. Mikrofonla. Dənizə çıxmam sən heç? Rənginə baxanda hovuzda da çıxmırsan? Hovuzda gedirəm, amma belə vaxtım yoxdur ona. Çünki kompleksim var. Məsələn, çimərlik geyimində hardasa dənizdə və yaxud şeydə. İri xanımlar var ki, məsələn, kompleksləri var. Deyirlər, ha, yox. Kompleksim yoxdur, abram var amma olmur da indi. Hə. Azərbaycanda olmaz, heç kompleksim o da olmaz amma. Çox xaricində gedirsən. Bir şeylər var ki, mən geyinmək istəyirəm, geyə bilmirəm. Bizə mentalitet var da, canım onunla qəbul olmaq lazımdır. Ona görə, əgər o suala belə cavab istəyirəm. Onu verirəm. Bilirəm, onu verirəm. Sən biraz utanacaq, dənizin beləyinə baxma, dəniz çox utanacaq da. Hə, ona görə ürəyim getmirəm. Çünki həm də çox bəyazam, mən həm də söylüyür, mən gedəndə qızarıram deyə, ona görə ağrıyıram sonra. Çünki dəniz qaralmır, qızarır və yenidən ağarır. Ona görə ki, onun bədəni D vitaminini qəbul eləmir. Eləmir? Xeyr. Ona görə də o D vitaminini belə qəbul eləmir. Ona görə də mən. Məcbursan ki, bu şəkildə. Ümumiyyətlə, hə, xoşuma gəlir, özüm də istifadə edirəm. Vitamin D. Verəcəm indi özünə. Doktor, doğrudan da sizə də çatıracam, nömrənizi götürəcəm. Sizə çatıracam. Mən birini içmişəm, aynı 21 içmişdim, nə uşaqlar, həmən? Ayda bir dəfə olur mu? Yox, həftədə bir dəfə. Həftədə bir dəfə. Günəl, mən birini içmişəm, aynı 21-də. Bugün aynı çəstə. Bugün ayın artıq... Keçmisən uca, içməlisən. İçməliyəm. Hər həftə, elə ki, bazar günü içirsinizsə, hər həftənin bazar günü saat 10-da dənəsini bir flakonu çəkirsən başqa. Həftəyə bir dəfə. Yox, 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 bulanı beləmir ürəyə. Çox gözəl effektlər qalacaq. Zeytun yağı da bildiyim, o şəkildə. Özünüzdə olan dəyişkənliyi özünüz hiss edəcəksiniz. Çox təşəkkür edirəm. Təbii ki, istifadə edirəm, amma mən siz dediyiniz kimi flakonu istifadə etmirəm. Nə cür istifadə edirəm? Tablet şəklində, tablet formasında da. Bunun tablet formasında da var. D vitamininin tablet formasında da var. Sadəcə olaraq D vitaminlərinin tablet formasından yağ formasında olmalarının arasında dünyalar qədər fərq var. Çünki biz tablet qanı içəndə orqanizmimizə gedib müəyyən orqanlarımızdan keçincə, dolanınca, fırlanınca itki faizi çox olur. Yəni, amma sıvı şəkildə olarsa çox azdır. Yəni effekt çox az əldə olunur, amma yağ formasında olanda isə çox rahat qəbul olunur və itki faizi demək olar ki, sıfırdır. Yəni itki faizimiz olmur. Konsentrasiyası, yəni tezlik bir də yaş məhdudiyyəti var ki, yəni? D vitaminlərinin maska 2-də yox, 0 yaşından, körpə uşaqlarından da çox lazımdır. Yenidən, yeni doğulan uşaqlarımıza ümumiyyətlə təyinatımız var, bütün həkimlərimizin təyinatı var, amma marsavitimiz 14 yaşından yuxarı bütün uşaqlar, 14 yaşından yuxarıdır. Nələrə xeyirdir? Bu arada tapa bilməyənlər aşağıdakı nömrə ilə əlaqə saxlasınlar. Nələrə xeyirdir? Bir çox. Yod çatışmamazlığında, poltursun çatışmamazlığında, cinsi zəifliklərdə, hamilələrimizdə inkişafdan qalma düşüklüyü səbəblərində və bugünkü gündə bizim qlobal problemimiz var. Gecə yatanda tərləmələr, başda tərləmələr, halsızlıq, yorğunluq. Yox, evdən çölə çıxmamaq, yəni istəmirsən evdən çölə çıxmağa, ancaq yatmaq istəyirsən, yuxu rejimi pozulur, bütün nevrologiya təmiz demək olar ki, əsəb sistemi pozulur və bir çox xəstəliklərin yaranma səbəblərini, başda onkoloji xəstə olunmanın D vitamin çatışmamazlığından irəli gəlir. Yəni, əslində analiz verib effektini içib qəbul eləmək daha gözəl olar, amma analiz qəbul verməsələr də belə, yəni 8 flakon, yəni 2 aylıq həftədə bir dəfə ilə qəbul eləyə bilərlər. D vitamini bilirsiniz, görmədi tamaşaçılar, həddindən artıq qəbulda ziyandır, ümumiyyətcən həddindən artıq... Az olması da söyləyir, amma bugünkü gündə bizim xalqımızda həqiqətən də analizlər verilməyini baxmayaraq, bizdə D vitamini çox aşağı həddədir. O da ondan irəli gəlir ki, biz uzun müddət D vitaminləri bizim bazara haradasa bir 3 il olar ki girib, 3-4 il olar ki, yəni sırf bazarda var. Yəni, həqiqətən də bugünkü gündə xəstəliklərimizin çoxunda, normal insanlarda belə hətta D vitamini analizini verəndə çox, yəni, zəif çıxır analizlər. Deməli, Günel, mən Samir də belə, hər kəs bilir, məndə kəskin baş ağrıları var və mən bununla bağlı ölkədən xaricdə bir analiz verdim. Check-up müayinə olub, bəli, check-up müayinə olundum və məndə dəmir, D, şəkər, qan azlığı, hətta sıfırın altında göstərdi. Bəli. Və məlum oldu ki, məndə bütün bu vitaminlərin çatışmamazlığının
başıma kəskin ağrılar verir. Və əzələlərin ağrıması hətta. Yəni mən masaja getməkdən, belə deyək, dərman içməkdən bitər olmuşdum. Deməli bu bunun bir səbəbi var imiş. Və bu da əlbəttə ki bizim bilirsiniz necədir? Vitamin çatışmaması. Əlbəttə ki üzr istəyirəm Mehriban xanım, sözünüzü kəsirəm. Bizim millətin belə bir xüsusiyyəti var, xalqımızın. Xalqımızı sevirəm sözsüz. Mən də Azərbaycanlıyam, mən o xalqdanam. Amma belə bir məsələ var ki, mentalitet olaraq bayaq Dəniz xanım düz söylədi. Biz Marsavit vitamin və mineral kompleksi olaraq saxlana danışırıqsa, çoxu deyir ki, vitamin kompleksidir də. Mineral kompleksi. Amma onun faydalarını bilmirlər. Amma onun faydaları bilinmir. Onun faydaları bilsələr, nə dərəcədə bəli. Olduğunu bilinmir. Bizim ümumiyyətlə adi həkim seçimlərimiz belə yanlış olur nə mənada? Doğrudur. Pasiyentsiz pasiyent olaraq mənim yanıma gəlməlisiniz. Tutalım. Nevropatoloqsuz, nevropatoloji probleminiz var sizin. Nevropatoloqa getmək əvəzinə gedirsiniz terapevtin yanına və yaxud gastroenterologun yanına. Nəyə görə? Çünki o sizin yaxınınızı sağaldıb. Effektini görmüşsünüz deyə qaçırsınız o həkimin üstünə. Axı onun xəstəliyi ilə o xəstəlik eyni deyil. Əlbəttə ki, onun xəstələrini həkim bilə bilər ki, hansı dərmanlardan istifadə olunsun, təsir mexanizmi nə olsun. Amma sırf birbaş təsir eləmək üçün öz ixtisasını seçib üzərinə getmək daha gözəldir. Effekt görməyəndə deyir ki, həkimin savadı yoxdur. Hətta. Ona görə də bizim xəstələrimiz, üzr istəyirəm, pasiyentlərimizin belə bir xüsusiyyəti var ki, pasiyentlər yaxınlaşır, gəlir. Məsləhət adi analiz verirsən. Bu analiz lazımdır da verir. Türkiyəyə gedirsiniz, doğru. Düzdür, başqa bir qardaş ölkələrə gedəndə həkim sizə hansı analizi deyir, ona gedib hamımız bir-bir veririk ki, bunu doğru. Həkim söyləyib. Öz həkimlərimiz o analizləri istəyəndisə, biz onun heç birini vermirik. Ki, artıq həkim bizdən bunu nə istəyir? Amma əslində bir xəstəliyin mənbəyini tapmaqdan ötürü, bir xəstəliyin, belə deyim, arxasına düşməkdən ötürü, biz o analizləri verib onun effektini alıb, vitamin çatışmamazlığı, mineral komplekslər, ümumiyyətlə, hər hansısa yaranma səbəbinin mənşəni biz bilməliyik. Hətta Güney xanım, mən belə bir şey bildim ki, yəni D vitamininin çatışmamazlığından insanlar gecə yatarkən belə özlərinə yer tapa bilmirlər. Elə bil ki, sığmırlar, bir yerə sığmırlar. Ancaq yeridikləri zaman, hansısa bir hərəkətdə olduqları zaman özlərini biraz rahat hiss edə bilirlər və əlbəttə stabil ki. Bir misal uzandığında mı deyim? Yaranır. Ayaqda yanma yaranır, həddindən bəli. Artıq çox gecələr. Ona tüklərdə huysuz bacaq sindromu deyirlərmiş. Huysuz bacaq sindromu deyilir bunu... o baxımdan, amma bizim düzdür, o qan devranı pozğunluğundan da yarana bilər. Qan devranı pozğunluğunda heç bir problemin yoxdursa, D vitamininin və dəmirin çatışmamazlığından irəli gəlir ki, axşam, əsasən axşam saatlarında olur. Axşam bəli. Saatlarında yatmağa baxdır, doğru. Ayaqda, gicildəməyə, gicildəmədən də əlavə ağrılar verməyə, keymələr verməyə, bəli, ağrı verməyə, istidən yanırsan, sanki, o zamana kimi sanki ki... Sanki bilmirsən ki, ayağı necə, hansı istiqamətə uzadasan ki, sən dincəlib yata biləsən. Yəni o cəhətlə, ona yağ girib sirkəli suya qoymalısan həmən dönəmdə, onun rahatçılığını tapmaqdan ötürü, ya da qaynar suya ayağı salmalısan ki, o rahatçılığı tapasan ki, qan devran, damarlar genişlənsin, çatışmamazlıqlar varsa onu aradan götürsün. Amma müalicə metodunu normal şəkildə aparanda, həqiqətən onların hamısı aradan qaldırılır. Artıq mən özümdə effekti gördüyümə görə hər kəsə D vitamini məsləhət bilirəm. Bir də belə bir sual yaranır. Əgər D vitamini insanın bədənində, yəni qanında normal şəkildədirsə, yenə də istifadə etmək lazımdırmı? Xeyr, ümumiyyətlə... Deyir, yəni, siz analizlər verilsin, əgər D vitamini probleminiz varsa istifadə edin, əlbəttə deyirsiniz. Əlbəttə ki, mən... Ola bilər ki, D vitamini yüksək şəkildə olar, siz istifadə edərsiniz. Əlbəttə ki, D vitamini yüksək səviyyədədirsə, mən həyatı boyu pasiyentə söyləyə bilmərəm ki, gedə D vitaminindən istifadə edə. Çünki hər şeyin artıqlığı da bir problem yaradıb çıxardır. Gəlin, ixtisasım üzərindən keçim söyləyim. Adi genetik səviyyədən bir söz söyləyək. 21-ci xromosom, Down sindromu 21-ci xromosomun patologiyasıdır. Yəni, sırf 21-ci xromosomun, belə deyim də, kəsikliyindən, aşağı qol yuxarının qısalığından meydana gələn bir şeydir. Amma zamanla belə bir şey götürək ki, vitamin kompleksi hamilələrimizdə, bəzi bizim həkimlərimiz var ki, hamilə qalan dövrdən başlayırlar vitamin kompleksini verməyə azad olana qədər. Həmən dönəmlərdə, o qədər vitamin kompleksi orqanizmdə
çoxluğundan başlayır Down sindromunu pasiyentdə uşaqda yaratmağa. Aa, deməli uşaqların problemli olmasında vitamin kompleksinin çox, yəni səbəbsiz yerə yüklənmələrindən olur. Bəli, mütləq müayinə olunmamış istifadə eləməyin. Anar, bir də valideynləri daha çox bilirsən nə maraqlandırır. Övladım tutaq ki, gəldi xarici ölkədə təhsil aldı. Əvvəla, övladınız Azərbaycanda ali məktəbə eləsi var, qəbul ola bilmir. Eləsi var, ümumiyyətən Azərbaycanda təhsil almaq istəmir. Deyirlər, biz xarici ölkədə təhsil almaq istəyirik. Məsələn, mənim indiki ağlım olsaydı, mən məsələn, Türkiyədə təhsil alardım. Bax, mərak ki, burada İncə Sənət Universitetində bitirmişəm, Mədəni Maarif Texnikumunda bitirmişəm, amma başqa bir ölkə, başqa bir insanlar, başqa bir həyat insanın gözünün qarşısında bir fərqli ola bilərdi hər şey. Məsələn, amma uşaqlarınız ki, o illik təhsil haqqı 350-500 manatdır. Bax, deyir sonra cəmiyyətdə gedib qoşulurlar narkotikaya, gedib qoşulurlar axmaq avara uşaqlara, gedib qoşulurlar içkiyə. Valla çıxacağınız 50 qat ondan çox çıxır. Qoyun geçin, uşaqlarınız təhsil alsın. Nə vaxta qədər evdə, orada, burada, çöldə, bayırdə uşaq işləyəcək. Bunun bir dayanacaq yeri olacaq da. Amma təhsilli olanda qoyun əli cibində gəlib otursun işinin başında, aylıq maaşını alıb işləsin. Normal insanlar üçün vaxtında işinə yox, gedib, vaxtında evinə qayıtsın. Yox, sizlə orada razı deyiləm. Birinci növbədə ailə tərbiyəsi normal olmalıdır ki, uşaq, bugünkü bir gündə bizim nə qədər savadlı bəylərimiz, xanımlarımız var ki, narkotikə qurşanıb. Yəni, insanların, belə deyək, zəifliklərindəndir. İradə zəifliyi nə gəlir? Burada da yox, şeydir, təhsilə düşənlər çox olur. Adətən bekarsılıqdan, boşluqdan, boşluqdan təhsilə düşənlər çox olur. Mən bu günə qədər görmədim ki, hansısa bir universitet məzunu narkoman olsun. Mən görmüşəm. Görmədim. O qədərini görmüşəm. Sən görmüşsən. Anar, daha çox... Anar, daha çox valideynlər maraqlanır ki, uşağım orada nə yiyəcək, nə içəcək? Doğrudur. Orada harada yatacaq, harada duracaq, nə işlə məşğul olacaq universitetdə? Bizim, Samir, valideynlər ilkin olaraq bizə yaxınlaşdıqda bizim valideynlərlə biz danışıqlarımız olur ki, ilkin olaraq biz bu qiymətlər barəsində danışırıq. Çünki Türkiyədə bilirsiniz ki, illik təhsil haqqı 350 manatdan başlayır, 1500 manata qədər dəyişir və yataqxana qiymətləri isə 250-450 manat arasında dəyişir. Və biz valideynlərlə danışıqlar aparıq ki, məsələn, bu universitetlər var, yataqxana qiyməti 300 manatdır və illik təhsil haqqı universitetinin 750 manatdır və valideynlər artıq bir müəyyən bir məbləğ dedikdən sonra ki, mən illik təhsil haqqı 700 manat ödəyə bilirəm, yataqxana qiyməti 300 manat ödəyə bilirəm və o zaman bizdə bir fikir formalaşır ki, biz valideynlər hansı universitetləri təklif edək və universitetdə biz artıq universitet seçimi etdikdən sonra ikinci bir məsələ ixtisas seçimidir. İxtisas seçimi İçimdə mən valideynlərə tövsiyəm odur ki, bugünkü gündə çox diqqətli olsunlar. Çünki ixtisas seçimi, yanlış bir ixtisas seçimi tələbənin illərinin itirilməsinə səbəb olar. Məsələn, humanitar fəni yaxşı bilməyən bir tələbə bugünkü gündə mühəndislik fakültəsini oxuya bilməz. Və yaxud da ki, riyaziyyəti zəif olan bir tələbə mühəndislik fakültəsini oxuya bilməz. Və ixtisas seçimi daha real, daha yaxşı seçim eləmək üçün biz bunun üçün kursumuzda potensial dəyərləndirmə testi tərtib elədik və o testinin nəticəsindən sonra biz valideynlərə bildirə bilirik ki, sizin övladınız hansı ixtisasda təhsil ala bilər. Çünki bugünkü gündə hər bir valideynin arzusu övladını daha yüksək yerdə görməkdir, daha həkim görməkdir və prokuror görməkdir və biz baxırıq ki, əfsuslar olsun ki, valideynlərin arzuları çox olur, amma övladların potensialı o dərəcədə olmur. Və bunun üçün biz artıq ixtisas seçimində yönləndiririk ki, məsələn, sizin övladınız hansı ixtisas seçimi olacaq. Bəli. Və üçüncü mərhələdə isə bizim valideynlərlə biz xidməti müqaviləmiz olur və müqavilə daxili xidmətə qədərki proses, xidmət prosesi və xidmətdən sonrakı proses. Xidmətdən sonrakı prosesə daxildir tələbənin biz qəbulunu aldıqdan sonra ölkədən getməsidir, gedəcəyi şəhərdə qarşılanmasıdır, yataqxanaya yerləşdirməsidir və bu işlərdə də biz valideynlərə tövsiyə edirik ki, İlkin olaraq övladların yataqxanada qalmasının tərəfləri olsunlar. Çünki yataqxanada gündə 3 dəfə yemək verilir və günorta yemək vaxtı isə universitetdə olduqlarına görə günorta yeməklərini universitetdə yeyirlər. Və səhər-axşam yeməkləri isə yataqxanada verilir. Və yataqxananın özəl bir xüsusiyyəti ondan ibarətdir ki, 60 qəpik deyəsən yemək haqqı gündəlik. Bəli, 40-60 qəpik şəhərə görə dəyişir. Bilirsiniz də, Türkiyədə yeməklərin də qiymət həddindən artıq çox baha olduğu üçün elə valideynlər yataqxanalarda qalmasına şərait. Yox, tələbə kantinləri, orada tələbə restoranları var da. Universitetin özünün yeməkxanası var. Universitetin yeməkxanası da belə deyim, restoran deməyim.
Orada günlük tələbənin yeməyi deməli 60 qəpikdir bizim pulla. Orada da 2-3 cürə yemək verirlər, salatı, meyvə şirəsi, hər şeyi. Amma onu gedib çöldə bayırda yesə od qiymətinə də əlbəttə bahadır. Bəli. Və yataqxananın özəl xüsusiyyəti odur ki, hər axşam saat 11-də bütün tələbənin hamısı yataqxanada olmalıdır. Əgər tələbə saat 11-dən yataqxanaya gec gələrsə, o zaman bizə məlumat verilir və biz də valideynlər əlaqə saxlayırıq. İndi il ərzində olur ki, məsələn, biz sentyabr ayında getdikdə bütün tələbənin hamısı yataqxanada olur və bəzən olur ki, biz tələbələrə yataqxanada yer tapa bilmirik. Və o zaman ikinci bir tərəflər isə ev tapmaqlarında köməklə göstərir və tam olaraq artıq tələbəni aparıb yerləşdirir rahat bir şəkildə. Tamam. Dəniz, gəl, səndən bir ifa təqdim eləyək. Gözəl əlcə. İfa. Gözəl bir davam ifa olsun edək. Səndən. Çayın da gəldi. Üçüdə, Gəncədə bir məclisdə idim, toyda idim. O gödüllər, göllər, ah, gidiyorum, ay qardaşım, nə mahnı deyə, heç eşitməmişəm mən. Çox insan. Həqiqətən, çox köhnə mahnıdır. Həqiqətən ki, yox, çox köhnə mahnıdır. Bunu oxuyanlar da çox, yəni çox ifaçılarımız oxuyub. Amma ki, elə, prosto bu, biraz tələbatlı musiqidir son vaxtlar, ona görə elə mən də onu ifaçılarım. Sən deyə, sizdən də istəyirlər deməli, hə? Bəli. Daha çox show proqramlarda istəyirəm. Nə xeyli var ki, məncə istəyir proqram, nə bilim, toy, ümumiyyətlə... Hər yerdə yəni istəyirəm, bəli. Çox belə elitar bir məclis idi. Valla, üç nəfər gəldilər, biri əl çəkmədi. İkisini bir təhər dedim ki, ay müəllim, sən o mahnının hər təzə yəqin mahnıdır, bilmirlər uşaqlarda. Biri əl çəkmədi ki, yox, o mahnı olmalıdır.
Axırı dənizi çağırardı, neyfa eləyərdi. Hə, dənizin başın qaşımağa vaxtı var ki, tapılır ki evdə eşikdə. İnanın sonda biz xəçmaza toya düşdük. Səmirlə, hələ onda mən bir zülümlə çatdım xəçmaza toya. Oradan da gəldim, dirəm Səmirlə onları, mən tez oxuyum, qaçım. Getmişəm, təsəbbürə pulu yolla getmişəm, özü pul verib ki, tez gedib, tez çatım. Aa, o yolla getmişdi. Bəli. O yol çox möhtəşəm. Mən getmə, orada biraz sürət həddi zadı yaxşıdır deyə. Sürət həddi, dəhşət 200-lə gedirdi maşınım, inansan. Dedim, tez çatım ki, axı Bakıya da gəlim. Yəni ki, həqiqətən də mən Türkün el şənliklərində olan insanam, çatdıra bilməm heç özüm. Yorulmamısan bu mövsüm? Yəni, yorulmamısan? Bilirsən, pul olanda yorulmarsan ki. İşdi, qazancda, bəli. Motivasiya da insanın. Qaçın işləyirik də, əzizəm. Əziyyə çəkirik, vəhrisini də görürük. Pulum dolanda... İki ay məhərəmliyə aid. Daha xoşbəxt olursunuz, bəli. Daha xoşbəxt görsənirsən. Doğrudur. Dənsə hər şey puldur, yoxsa? Ya, çox şey puldur, amma hər şey pul deyil. Mən axşam bir məclisdə idim, orada bax bu şeylər, bu söhbətlər oldu. Belə baxır bir insan var, sevgilisi ilə danışır, deyir, daha mən istəmir, daha belə deyirəm ki, niyə? Deyir, istəyərdim ki, dənsanım, nə istəsə eləyərəm, amma bununla da alınmır, belə deyir. Bununla da, hə. Ona görə də canım, pul çox şey ola bilər, amma hər şey ola bilər. Sevgi də ümumiyyətçən pul olmamalıdır məncə, hə dəniz? Əhmiyyət deyil, deyil, deyil. Elə insanlar var ki, deyir ki, pul varsa sevgi var. Pul bitsə, sevgi də bitir. Yox, əqiqətən, onlar üçün pul varsa sevgilər. Bugünkü zamanədə elə insanlar çoxdur. Amma pul... İnsanın rahatlığı üçün, yaxşı rahat yaşaması. Peki də mən pul qazanıram. Peki də mən deyil ola bilərdim, həyatda hər şey ola bilər. İnsanlar ümumiyyətlə heç vaxt deməsin. Amma məndə heç vaxt olmayıb. Mənim üçün kimlərisə çox istəyəndə təmənasız istəmişəm. Dəniz xan, siz nədən elə gəlir? Biz qadınlar, ayaq üstə durmağı bacaran qadınlar. O güclü qadınlar aiddir, da canım, bəli. Əlbəttə ki. Ümumiyyətlə, güclü qadın yoxdur, ürəyim, güclü kişilər var. Güc ümumiyyətlə kişiyə məxsusdur, mən həmişə deymişəm, deyəcəm də. Güclü bizə hələ belə onları dilində indiyil arasında deyərlər ki, sən güclü xanımsan, hər şeyin ötəsindən gəlsən, əsl ailə deyil. Güc kişiyə aiddir, təbii ki. Amma qaldı ki, o sevgiyə, sən versən, mən qəşəni tanıyırsan ki, ola bilər, mən biraz pul qazanıram, çox qazanıram, maşallah olsun. Hər yerdə də ara gedərəm mənim üçün, yaşıl ışıqdır, pulum da olur, hörmətim də olur təbii ki. Amma sevgimi heç vaxt pulla ölçmərəm həyatım boyu. O mənə aid deyil, həqiqətən. Dəniz, bəlkə də sənin qazancın yetəri qədər yerində olduğu üçün belə düşünürsən, amma bir xanımla bir İnan kişi ki, bir yox, kişi sevgi ilə pulu bir araya yeməyəcən gətirmək olmaz. Əgər bir xanımla bir kişinin münasibəti mən bir dəfə, olursa mən bir dəfə deməyəcəm kimdir, o da tanınmış müğənnilərimizdən biridir. O... Mən bir dəfə oturdum onunla söhbət eləyirdim. Həqiqətən də bəlkə də Azərbaycanda onun kimi heç kimlə toya getmir də pul qazanmır. Mən onu bilirəm də. Bir gün mən ona dedim ki, belə-belə sevgili, sevgilidən isə bir söz düşdü. Dedim, mən sevgilim məndən artıq pul olmalıdır ki, mən onunla görüşməliyim. Bilib baxdım, dedim, onda sən sevmirsən axı, sevgi deyilmiş. O, yox, mənim dediyim o deyil. Amma insan var ki, bir xanımla bir kişinin münasibəti var, xanımın yetəri qədər imkanı yoxdur. Ehtiyacı var və kişinin var, amma eləmir. Deyir ki, sən məni pula görə sevirsən ki, bəyə. Axı, bu da ehtiyacı üçün nədir? Hərkəs qazana bilmir. Canım, yox, siz danışdığınız söhbət başqa bir şeydir. Bax, bu günləri mənim üçün sevgi, ümumiyyətlə Allahadır, mənim üçün sevgi yoxdur. Bugün bilirsən nə var? Bugün sənə bəslənilən his var. Bəli. Düşürsən, əgər bir insanın sənə hissi varsa, o sənə hər şey edəcək, buna əmin ol. Doğrudur. Tamamilə, bax, düzgün cümlə budur. Bəli, onun sənə hürməti varsa, onun sənə sevgisi... Əgər bir insan səni sevirsə, səni gözləməyin deyil, sevgi mənim üçün ön plandadır. Sevgi təbii ki, Allaha məxsusdur, Allah sənə gözəl his verib. Əgər o istəyir bəymi, istəyir qadınmı, fərq eləmir, görür ki, sən ona his söhbəti var da. Əgər sənin hissi... ona qarşı olan hissini hissedirsə, həqiqətən... O kişi deyir, sənə deyir ki, ay, mən puluma görə istəyirsən, ay, mən... Yo, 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 asla. Bilirsən niyə? Çünki o kişi onda hiss edir ki, o həqiqətən də onun pulu istəyir, ona görə, əzim. O kişi hiss eləsə ki, onun çox istəyir, ona hər şey eləyər. Bildiyim canım. Bəli, ümumiyyətlə, bir insan... Qarşılıqlı münasibət. Yox, tək kişidən, xanımdan getmir ki, bir insan bir insanı çox istəyirsə, doğrudan dəyər verirsə, onu bir də görürsən, müəyyən çatışmamazlıqlarına da göz yumursan. Doğrudur. Müəyyən, düzdür dəniz. Mən ümumiyyətlə, mənəvi insanları sevirəm, mənə mənəvi olsun yanımda. Dürüst olsun, təki dürüst olsun. Düz olsun, mənim sevgim göydəki Allahadır, amma hislərim sevdiyim insanadır. İnsanadır, yoxdur o insan. Niyə yoxdur ki? Var. Hə, nə danışırsan? Qız deyir, sevdiyim insanadır. Bir gün yoxdur ki burada. Canım, o bugün burada olmaya bilər, ürək buradadır. Ürək buradadır, ürək qalıb burada.
Xaçımızı da görmədim mi orada? Gördün də, mən kim gətirmişdi xaçımı? Oydu. Bu odur, hə. Ya, bu yaxşı. Odur. Yani, sən zövqündən yoxlamın, zövqübülü sənlədir, bəlasan. Məşə, surət pərəstsən sən. Surət pərəstsən də. Simanı çox sevərəm. İnsanlıq önəmlidir, axı insanlığı da var ki, sevmişəm də onu. Hə, tamam, Allah xoşbəxt Rüfət belə yerdə deyir ki, gözəllik tanış olmaq üçün. İnsanlığı isə davam eləmək üçündür. Bəli. İndi insanın insanlığı olmalıdır. Xoşu gəlib, insanlığı da davam ol, eləyir. Nə peşənin sahibi olursan ol. Birinci növbədə insanlığın yoxdursa, özvü çəkmək, dartmaq, özvü bəli. Qaldırıb dağ başına qoymaq. Bilirsiniz, bunlar adamın özünə də əziyyət verən şeylərdir, həqiqətən. İnsan özü kimi olmalıdır, rahat, sərbəst, hə, Anar? Əlbəttə ki. Özün olmalısan. İnsan özü olsa, ətraflaşlar da daha çox... Daha çox istəyir onu. Bax, dəfələ, məsələn, insanın özünə bir qadağaları olmalıdır. Məsələn, mənim özümə qarşı, özümün, məsələn, qadağalarım var. Bir yerdən cüzi bir diqqətsizlik görüm. Qaçacaq. Qaçacaq yox. İstəyirsən, illərin dostu olsun. O xüsusiyyət məndə də var. Hə, məsələn, artıq ora bir... Səhv qoyacaq ki, ola bilməz. Var adam, belə üzdə adamlar var. Üzdə adamlar var, qolundan tutub atırlar, bari təzdən yenə gəlir. Mən illərlə bir insana dostluq edirəm, canımı verərəm, qurban edirəm. Azından çoxundan məni tanıyırsınız. Bəli. Amma onun bir səhvindən, bir danışığından söz tutaramsa, xətrimə inciklik dəyərsə mənə, o insan mənim üçün həyat. Günel, ümumiyyətlə sənin ətrafında olan dostların, tanışların, səhv başa düşməyəsən. Saxtadır. Hamısı saxtadır, yalancıdır. Özü yaxşı qızdır. Yalandan üzüvə girsə, yaxşı qızsa. Amma seçimləri yalancı səhv. Hər kəs məni bir insan kimi görür. Çox bilmişəm. Olduğum üçün də hər kəs aldadır. Safsan, olduğun kimi sən. Yüreğim, ümumiyyətlə bizdə, biz sən necədir? Hər kəs uzaqdan, rus dilində deyim, də böyrə Azərbaycan yalanı necə deyirlər? Yəni, pis görsənə bilər, niyə başını görsənə bilər? Amma bir ki, o pis göstərən insanlar, bax, bunu özümlə deyirəm də, mən biraz, çox da dəniz özünü biraz dartır, nə bilir, amma asla elə deyil. Məni 20 ildə Samir tanıyır, Samir bilir mən necə insanım. Hər insandan da, hər insana da üz vermək olmur, hər insandan da. Amma o insanlar fikirləşməsin ki, o özünü bizdən üstünə hesab edir, elə sənə də aiddir, Anar bəyə də aiddir, Gözə xanıma da aiddir, Samirə də. Bax, mən Samirin üstündə çox insandan dava eləyirəm. Həqiqətən eləyirəm. Bir də görsən otururam, deyirəm ki, o mənim ürəyimdir, o mənim canımdır. Hə, deyəsəm, sən nara, misal üçün də, o, xeyr ola, sən onu belə deyirsən, deyirəm, ey, sən iyi, bilirsən iyi yerə. Həqiqətən, tək sənə gələ deyirəm. Evdə də olmuşdu belə bir şey. Sağ ol. Yəni, mən də uzaqdım. Sən durdun, davi eləmişdim onun mənim üstündə. O evdə. Sənə sən öl vururam. Sənə sən öl vururam ki, gecə yenə də sumkamı götürdüm, dedim, öpürəm, sağ ol. Buy. Hə, bu Allah deyirəm, inandı. Sənə danışdığında ki, səbəb eləyişdir. Orasını deməmişdim mənə. Hə, mamamın canım. Çünki sənə görə mənə çox problem, o videoya görə mənə problemlər yaranmışdı. Sumqabı yırşıdan çıxdın evdə. Neyiniyim? Sağ ol, halal. Neyinəməyəm? Orasını bilmirəm. Yox, bilirsən, sən burada bir söz işlədirsən ki, Dəniz xanım mənim ev ailəmin, bacımdan ayırmadığım bir xanımdır. Əgər bunu bu kişi efir vasitəsilə deyilsə, ondan qalan istəyir doğmam olsun, qardaşım olsun. Əgər o şeyi başqa bunun fikrində düz olanı başqa cür yoxsa, bəli. Mən də onun qardaşımın da cavabını verən insanım. O məni yaxşı tanıyır ki, mən... Yəni ki, bu insan... Dedi, hə, Dəniz, o video ilə bağlı dedi. Hə, mən ona görə dedim, bura bax, başım üzə getdi də, bəsdir. Ana deyir, ata deyir, bacı deyir, qardaşı üzə yorulurum, axı mən də insanım. Ay, ona görə də dedim... Day, bəsdir. Sən sağ, mən salamat. Bir dənə sən, eriş! Orası bilmirdim. Yürüsün, halaldır sənə, həqiqətən, sənə laf da çox istədir. O sumqalarımı yığıb... Sumqabı yığıb getməyəm, halaldır sənə, həqiqətən. Mən bilirəm ki, sən onu eləyərsən. Şifahi məlumatımızın vaxtıdır, izləyək, davam eləyərik. Hörmətli tamaşaçılarımız, proqramımızın baş sponsoru Milan VIP Hospital-dır. Bugün Milan VIP Hospital aparatlarla, müalicəsi ilə fərqlənir. Bütün növ xəstəliklərlə bağlı müayinə və müalicələr üçün Milan VIP Hospitalına üz tuta bilərsiniz. Hal-hazırda həkimlərimizin qəbulunda və aparatlarla müalicə götürən pasiyentlər üçün 40-50% İndirimlər də öz qüvvəsindədir. Aqromal Özbəyistan məhsullarından danışmaq istəyirəm. Aqromal Özbəyistan məhsulları həm Sumqayıt şəhərində 41 ada, həm də Bakı şəhərində 3-cü mikrorayon dairəsində müştərilərini
gözləyir. Burada kilo ilə pal-paltarlarla yanaşı artıq quru meyvələrin, çərəzlərin satışı da həyata keçirilir. Baha-baha başqa yerlərdən gedib almağa ehtiyac yoxdur. Marsavit zəngin vitamin və mineral kompleksidir. Marsavitin tərkibindəki komponentlərin sayəsində immuniteti möhkəmləndirilir, dayaq hərəkətinə təkan verilir, zehni iş qabiliyyətini artırılır. Bu da onu göstərir ki, marsavit hər növ avtominozlar, hipovitaminozlar və mikroelementlər çatışmamazlığı zamanı istənilən qrup xəstəliklərə tövsiyə edilir. Marsaviti hardan əldə edəcəksiniz deyə mən sizə vurğulamaq istəyirəm ki, şəhərin və rayonların bütün apteklərində satışdadır. Alın, rahatlıqla istifadə edin. Deməli, zəhmət olursa emin WhatsApp-a baxın, sizə orada maraqlı bir şey göndərmişəm. Demək, hörmətli tamaşaçılarımız, xüsusilə də xalça, palas, yuduzdurmaq istəyənlər, mən sizə bir şey deyim, baxın, xalçalarınızı verirsiniz avtomobil yuyulan yerlərə. Aparırlar xalçanı orada bilirsən nə gündə yuyurlar. Dəniz, necə naporla suyu vururlarsa, xalçanın ipləri yatır. Sonra da götürürlər, nə bilim, qazanın belə çaynikin qapağı ilə qaşıyırlar. Özüm görmüşəm, deyirəm, bu kimin xalçası? Qazanın qapağı? Yox, çaynikin qapağı ilə qaşıyırlar. Sonra paraşokla yuyurlar, paraşokla xalça yuyarlar. Baxın, xalçanı bu şəkildə yuyurlar. 2 manata xalçanın biri. Keçmişdə hamımız elə yuyurduq. Bu xalça yuyulmala çıxmamışdı. Çayını gəlir, keçmişimizi damlayan. Amma həqiqətən amma onda da material bu material deyil. Sözsüz, amma bir şey söyləyeyim. Yadındadırsa mən səndən aldım Milvari xalının. Doğrudan da mən verdim xalçalarımı. Həqiqətən də ondan əvvəl başqa bir şirkətlə çalışırdım. Doğrudan amma mən Milvari xalından çox razı qaldım. Həqiqətən də niyə? O biri xalça yumaları verəndə mənə nəmişlik nəm formasında gətirirlər. Qoxu gəlirdi. Qalırdı, açanda qəribə qoxu verirdi, nəmişliyin nəm verirdi. Qoxusu. Amma Milvari xalda mən ona rastlaşmadım. Həndə deşməlisən də biraz. Deşməkdən də əlavə. Məndə bir aydan çoxdur elə hazır şəkildə də belə qoymuşam ora. Çox gözəl. Yəni mənlə yanaşı bir həkim yoldaşımıza da yönəltdik. Yəni doğrudan da çox gözəl yudular da. Bütün rayonlara çatdırılma var 2 manata. Mirvari xalı bizim məhəllədən çıxmır. Durdun. Həqiqətən. Bütün salonlarda, mağazalarda artıq hamısına məlumat vermişəm. Evdə göndərmişdim divan yumağa, çox gözəl yumuşdu. Həkim mənə o qədər çox sağ ol. Divan yumağa? Hə, gözəldir. Narahat olma dostlarımızla. Və Globus Xaricdə Təhsil Şirkətindən də deyim sizə, əziz tamaşaçılarımız, indi Anar bəy buradadır, özü yetərincə məlumat verir, amma övladlarınızın Türkiyədə, xüsusilə Türkiyədə, Polşada, Ukraynada, Dağıstanda, Rusiya Federasiyasının başqa şəhərlərində təhsil almasını istəyirsinizsə, ali məktəbdə oxumasını istəyirsinizsə, illik təhsil haqqı 350-500 manatdan başlayan qiymətlərlə illik təhsil haqqı. Qoyun övladlarınız oxusun, tələbələrin tək atestatla, imtahan vermədən, heç bir çətinlik çəkmədən və diplomlar Azərbaycanda bir mənalı şəkildə tanınır. Bundan əlavə uşaqlarınızın yataqxana ilə, yeməklə, içməklə, qalmaqla hər bir deməli, öhdəçilikləri universitet öz üzərinə götürür. Bundan əlavə sənədləri necə verim deyə soruşursunuzsa, birbaşa WhatsApp-la sənədləri göndərin aşağıda gördüyünüz nömrəyə. Görürlər nömrəni, yox, hələ görürlər. Nömrəyə göndərin WhatsApp-la. Bəli. Qeydiyyatdan keçirtsin Anar bəy sizi, sizə universitetin siyahısını göndərəcək, universiteti seçəcəksiniz, fakültəni seçəcəksiniz və salam, heç bir ödəniş də eləməyin, qəbulunuz gələndən sonra, bu müəyyən cüzdə orada balaca rüsumlar var ki, onu ödəyəcəksiniz. Olduz tələbə, nə istəyirsiniz? Təhsil olsun ki, bizim magistratura bir dənə tələbəmiz var idi. Hər gün zəng edirdi ki, bəs uşağı bizə bankomatdan zəng edirlər. Dünən üçün sənədlərini verdim, ilkin olaraq heç bir xidmət haqqı götürməmişəm. Və ödənişi istədim ki, artıq bir sənədli sizə təhvil verdik, verin. Dedi, aparaq sənədli bir bankomata verək, qəbul eləsin sonra. Sənədli verirlər, bankomata qəbul elədilər. Dünəndən bugünə qədər mən valideynə zəng çatmışam.
Necə? Qəbul olub? Qəbul sənətini verdi, hərbi komissarlara təqdim elədilər və dönəndən bu günə bir 5-dir. Çox zəng eləmək xoşum gəlmir. Bəlkə hansısa bir proses olur? Yox, həmişə, çünki biz danışdığımız müddətdə artıq 2 ay yaxındır bizim əlaqəmiz vardı adamla. Hər dəqiqə zəng eləmişəm açıb, nə istəmişəm açıb, amma dönən sənətlərini verdi, verdi. Bundan öncəki artıq hərbi komissarlığa sənət verib axı. Bildi, bəli. Amma onlar unutmasınlar ki, o hərbi komissarlığa verdiyiniz sənət hər il. Hər il yox, ildə 2 dəfə o təzələnməlidir. Ola bilər siz onun başqa məqsədi olur. Biz indi Samir, onu pis düşünməyək. Ola bilər ki, ailədə hansısa bir xoşa gəlməz hadisə yox, bizim, baş vermiş ola bilər. Yox, baxam, danışımız da olub ki, ilk başdan ki, biz qəbul kağızını sizə verəcəyik və o zaman ödəniş götürəcəyik. Və verdiyimiz gün bu adam dedi ki, mən sənəti verəcəm bankomata, sonra gəlib sizə ödəniş eləyərəm. Və dünən üçün gəlməli idi və dünəndən bu günə qədər nə WhatsApp mesajlara baxır. Telefonuna zəng çatmır. Eybi yoxdur, biz ona zəng vurarıq. Şəhərdən, Bakıdan. Bundan öncəki təhsilini də sizin vasitənizi eləmişdi, yoxsa ilk dəfə idi iş qururdunuz? Hə? Dediniz? İndi magistrdə, düzdürmü? Bundan öncəki təhsili də sizlə olmuşdu. Yox, ilk dəfə, bakalavr burada atmışdı. O zaman zəyi çatmamaqda bir səbəb var. Səbəb var. Magistrdə. Anar, təşəkkür edirəm sənə də, Günil xanıma da, Dəniz xanıma da. Dənizin ifasını təqdim edirik. Ardınca bizim reklamlarımızın vaxtı da ayrılırıq reklamlara, sonra davam edəcək. Dəniz, gəl. Başına nəğmə deyim dodağına kifriyine.
Belə, əziz tamaşaçılarımız, yekunlaşmağa yekunlaşırıq, amma Mehribanın geyiminə görə mən təşəkkür edirəm, yoxsa sən təşəkkür edirsən? Mən efir başlayanda özüm təşəkkür etmədim ki, görüm tamaşaçılarımızın rəyi necə olacaq. Amma görürəm ki, çox möhtəşəm həqiqətən sözlər yazmışsınız. Bu möhtəşəm libasa, geyimə görə təşəkkür edirəm Aytac Butikə. Aytac Butik yerləşir metro Qara Qarayev stansiyasının yaxınlığında. Saçıma və makyajıma görə də hər zamanki kimi təşəkkür edirəm Ülviyəyə. Ülviyə harada belə gözəl makyajlar edir? Təbii ki, Kulis Beauty-də. Kulis Beauty harada yerləşir? Massazır Yeni Bakıda. Həssə maşallahlarımız, sabahları eyni saatdə, eyni vaxtda görüşmək üçün üzrünüzə yaxşı baxın. Hələlik.